Yaşıl yarpaqların başının tacı, ay söyüd ağacı, söyüd ağacı. Kəndin istisinin sənsən əlacı, ay söyüd ağacı, söyüd ağacı. Su səpib süpürsək dibini sənin, cavanlar kəsəcək cibini sənin, açıb tökəcəklər içini sənin, sən də gah hirslənib, baxıb qıyğacı, ay söyüd ağacı, söyüd ağacı. Bıçağın ucu ilə deşib sinəni, insafsız cavanlar eşib sinəni. Hirslənib qızamı, yoxsa sənəmi, sinən sevənlərin qeyd ağacı, ay söyüd ağacı, söyüd ağacı. Sevib sevənlərin sinə dəftəri, az qalır partlıya dinə dəftəri. Kimə verəcəksən, kimə dəftəri? Göz yaşı tökürsən sən acı-acı, ay söyüd ağacı, söyüd ağacı. Günəş də yuxardan baxıb qımışır, qocalar kölgənə gəlib yığışır, kiçikli, böyüklü hamı sığışır, heç yada düşməyir dağın yamacı, ay söyüd ağacı, söyüd ağacı. Barın olmasa da özəlliyin var, arxın qırağında böyüd ağacı, sənin də ayrıca gözəlliyin var, ay söyüd ağacı, söyüd ağacı.